Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Real Partiyasının icra katibi Natiq Cəfərlidir. Natiq bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Natiq bəy, xoş gəlmişsiniz. Xoş gördük. İlk öncə dünəndən çox danışılan müsahibənizə toxunmaq istərdim. Tamaşaçılarımız da bildirir ki, ilk baxışdan montaj xarakterli olduğu, yəni bilinir. İstərdim ki, siz özünüz də bu məsələyə bir münasibət bildirəsiniz. Çox qısa münasibət bildirəcəm, çünki bu məsələnin daim gündəmdə olub həmin məlum kanalın populyarlaşmasına xidmət etmək istəmirəm açığı. Və bunun bir hətta əməliyyat xarakterli olduğunu hətta artıq düşünməyə başlamışam ki, öncədən düşünülmüş bir plan idi ki, belə bir planla həm mənim şəxsimə qarşı, həm təmsil etdiyim siyasi quruma qarşı bir kampaniya başladılsın. Və bunu edənlər də az çox öz niyyətlərinə çatdılar, çünki o kanalın tanıtımı artdı. Yəni, bugünə qədər o kanal haqqında ümumiyyətlə eşitməyənlər o kanal haqqında eşitdilər. Amma orada fikirlərin kontekstdən çıxarılması da, montaj məsələsi də, hətta başlıqla oynamaq məsələsində açıq-açıqar mən geniş şəkildə sosial şəbəkələrdə izah etdim. Demədiyim bir cümləni başlığa çıxardan kanal haqqında mən bundan artıq nə deyim? Yəni, ümumiyyətlə demədiyim bir cümləni başlığa çıxartmışdılar. Sonradan yəqin anlayıblar ki, bu laf ağ oldu, başlığı dəyişərək başqa cür yaymışdılar. Amma sosial media platformalarında köhnə başlıqla müsahibə yayıldı. Müsahibənin təqribən 7-8 dəqiqəsi yoxdur. Mənim dediyim sözlər ümumiyyətlə yoxdur orada. Bəzi suallar hətta sonradan əlavə olunub. Yəni, şərhlər daha doğrusu, aparıcının şərhləri əlavə olunub. Yəni, kifayət qədər belə ümumi götürsək, bir tuzaq qurulmuşdu və mən də əgər o tuzağa düşdümsə və ona görə də bəzi insanlar, səmimi insanların, sevdiyim insanların müəyyən qədər onların mənim haqqımda fikirlərində müəyyən problemlərin yaşanmağına səbəb oldumsa, bir daha burdan sizin vasitənizlə üzr də istəyə bilərəm və üzr də istəyirəm də. Amma bu olur. Yəni, siyasətçilərin də, ictimai xadimlərin də başlarına zaman-zaman gələn məsələdir. Hamımız da bundan dərs çıxartdıq. Mən mediaya çox açıq insanam, həddindən artıq açıq insanam. Hətta dövlət mediası olsun, hökumət mediası olsun mənim üçün heç bir fərqi yoxdur. Çünki mən özümü gələcəkdə bu ölkədə bir hökumət komandasının, hakimiyyət komandasının bir üzvü kimi görmək istəyirəmsə, bunun üçün çalışırıqsa, bizim partiya hakimiyyətə gəlmək istəyirsə, indidən medianı sizinki, bizimkinə ayırmaqdan çəkinməyə çalışıram, mediaya açıq olmağa çalışıram. Hətta bir məşqdir bu, məşq prosesidir. Çünki sabah hökumət olanda biz müxalifət olaraq bugünə qədər yandaş media necə yaratmamışıqsa, digərlərindən fərqli olaraq, hakimiyyət olanda da heç vaxt yandaş media yaratmayacaq. Amma istənilən halda bu tipli əməliyyatlara görə məhz o kanalla bağlı bütün əməkdaşlığımı kəsmişəm, özlərinə də bildirmişəm və kifayət qədər bu məsələnin daha geniş müzakirə etməyə ehtiyac görmürəm açıq. Natiq bəy, qayıdaq ölkə gündəminə. Bir neçə iri ranglı məmur vəzifəsindən azad olundu Əli Həsənov, Hacı Balabutalı və ən əsası Ramiz Mehdiyev. Ümumiyyətlə, bunu siz islahat sayırsınız, yoxsa komandalar arasında savaşın növbəti mərhələsi? Gəlin birinci aydınlaşdıraq ki, islahat nə deməkdir? Kadr dəyişikliyidir? Bəli, kadr dəyişikliyidir və hakim komandanın özü, prezidentin özü bilər ki, kimi çıxardır, kimi vəzifəyə təyin edir. Amma bu islahatdırmı? Xeyr. İslahat nə deməkdir? İslahat qanunvericilik bazanın yaradılmasıdır. İslahat beynəlxalq öhdəliklərə səbəb olan müqavilələrin ratifikasiyası və imzalanmasıdır. İslahat idarəetmənin fəlsəfəsinin, baxış açısının dəyişməsidir. Bununla bağlı siyasi bəyanatların olmasıdır. Məsələn, mənim üçün islahat o ola bilər ki, Azərbaycan Ümumdünya Ticarət Təşkilatına üzv olsun, Azərbaycan Avropa Birliyi ilə əməkdaşlıqla bağlı sazişi imzalasın və üzərinə öhdəliklər götürsün, Azərbaycanda QEHD qanunvericiliyi dəyişdirilsin, siyasi partiyalar haqqında qanunvericilik dəyişdirilsin, Azərbaycanda iqtisadiyyatla bağlı problemlərin aradan qaldırılması üçün rəqabət məcəlləsi qəbul olunsun, məhkəmə islahatları həyata keçirilsin, azad və ədalətli məhkəmə sistemi bərqərar olsun. İslahat budur.
Bugünə qədər baş verənlər də maraqlı proseslərdir. Azərbaycanda bəlkə də son illərdə ən maraqlı dövrünü yaşayır. Amma bu hələlik kadr dəyişikliyidir. Bu kadr dəyişiklikləri islahatlara aparıb çıxardacaqmı, çıxartmayacaqmı? Bunu önümüzdəki günlərdə görəcəyik və yaxud aylarda görəcəyik. Amma çox maraqlı bir dövrün yaşandığına, çox maraqlı proseslərin getdiyini görürük. Təbii ki, burada hakimiyyət daxili qrupların da bir-biri ilə rəqabətinin də nəticəsi var. Təbii ki, burada dəyişən dövranın da nəticəsi var. Ətrafımız da dəyişir. Hətta düşmənimiz torpağımızı işğal edən Ermənistan da dəyişibsə və bu dəyişikliyi müsbət imic kimi dünyaya servis edib Qarabağ məsələsində önə keçmək istəyirsə, Azərbaycanda da müəyyən dəyişikliklər olmalıdır ki, o propagandanın da təbliğatının qarşısı alınsın. Yəni, bax, bu hansı etaplarla, hansı mərhələlərlə gedəcəksə, yaxın gələcəkdə görəcəyik. Hələlik baş verən kadr dəyişikliyidir. Bunun islahat olub-olmayacağı hakim komandanın ümumiyyətlə nə istədiyindən asılı olacaq. Yəni, dünyada özündən velosiped icad edən ölkə olmayıb. İslahat aparan ölkənin yolu, yöntəmi, getdiyi, atdığı adımlar bəllidir. İstəyir Singapuru götürək, istəyir Cənubi Koreyanı, Tayvanı, nə bilim, bizim qonşu ölkələr olan Gürcüstanı, Ukraynanı, Pribaltika, Baltikyanı ölkələri, Moldovanı, fərqi yoxdur. Hətta Ermənistanın özünü, hansındakı dəyişikliklər baş verir. Yəni, islahatlar hakimiyyətin xislətini, sistemin davranış qaydalarını, düşüncə tərzini dəyişdirmək üçün qanunvericilik baza ilə real həyata keçirən addımların paralel atılmasından doğur əslində. Yəni, islahat bununla izah olunur. Məsələn, iqtisadiyyatda müəyyən addımların atılması görsənir ki, təmərküzləşmə olur, bir super nazirlik yaradıldı, iqtisadiyyat nazirliyi. Amma bəyəm iqtisadiyyatda baş verən problemlər tək iqtisadi məsələdirmi? Məsələn, regionlarda icra başçıları özlərini ağa kimi aparırlar, iqtisadiyyat subyektlərinin üzərinə hücum edirlər, onlardan xərac alırlar, onların işlə mane olurlar. Bunu iqtisadiyyat nazirliyi nə edəsin indi? Burada deməli, idarə etmənin özünün fəlsəfəsi, yanaşması dəyişməlidir. Və yaxud da indi yeni bir məsələ qalxıb ortaya ki, kommersiya məhkəmələri yaransın, iqtisadiyyat subyektləri bir-birləri ilə kommersiya məhkəmələrində mübahisə etsinlər. Bu, işlək bir mexanizm deyil. Çünki iqtisadiyyat subyektlərinin problemləri bir-birlərlə olan problemləri çox az olur. Bir iş adamlarının, kiçik və orta sahibkarlarının əsas dərdi, problemi məmurlarla olur. Dövlət idarələri olur, nazirliklərlə olur, yerli icra başçıları ilə olur, onların strukturları ilə olur. Buna da iqtisad məhkəməsi baxmayacaq. Yaxşı, onda neynəsin həmin iş adamı, neynəsin həmin fermer, kimə müraciət eləsin? Yəni, burada iqtisadiyyatda atılan addımlar, məhkəmə hakimiyyətinin təkmilləşdirilməsi və ədalətləşdirilməsi ilə, idarə etmənin fəlsəfəsinin yanaşmasının dəyişməsi ilə paralel getməsə, o zaman effekt verməyəcək. Ona görə hələlik baş verənləri islahat adlandırmaq olmaz. Amma maraqlı dəyişikliklər gedir və mənə elə gəlir ki, bu dəyişikliklərin sonunda ən azından hökumətin nə etmək istədiyini bir müddət sonra açıq-aşkar görəcək. Natib Bey, siz də toxundunuz İqtisadiyyat Nazirliyi. Mikayıl Cabbarov həmin vəzifəyə təyin olundu və belə deyək, cəmiyyət içində super nazir obrazı yarandı. Necə düşünürsünüz? Onun müxtəlif bir-birindən fərqlənən təyinatları kadr çatışmamazlığıdır, yoxsa güvəniləcək komanda üzvü onun olmamasıdır? Çox yaxşı sualdır. Əslində elə bu sistemin biraz da mahiyyətini açan məsələdir. Əslində, Azərbaycanda heç vaxt 93-cü ildən bəri, yəni Heydər Əliyev hakimiyyətə gələndən bəri, YAP hakimiyyətə gələndən bəri layallıq ideoloji olmayıb. Yəni, komandanın özünün layallığı, komandada kadr seçimliyinin layallığı ideoloji deyil. Yəni, ideoloji bağlılıq üzərində qurulmayıb. Və yaxud yerli bazlıq üzərində qurulub, regionçuluq üzərində qurulub və yaxud da şəxsi sədaqət üzərində qurulub, amma heç vaxt ideoloji olmayıb. Və bu tendensiya çox təəssüf ki, bu gün də davam edir. Yəni, bu gün də indiki yeni adlandıra biləcəyimiz komandanın layallığı bir proqrama, vizyona hesablanmış, bir ideologiya əsaslanmış bir layallıq deyil. Və hakimiyyət daxili çəkişmənin özü də ideoloji deyil. Əgər bir anlıq düşünək də, bir təsəvvür eləyək, Azərbaycanı başqa cür təsəvvür eləyək ki, tutalım hakimiyyətin daxilində bir sol düşünən insanlar var, sağ düşünən insanlar var, ölkənin sağ yolla və yaxud da sol yolla getdiyini düşünən insanlar var və bunların bir ideoloji mübarizəsi gedir. Bundan ölkə udardır. Belə deyil axı. Söhbət resurslara nəzarət üzərində gedən mübarizədən gedirsə, burada şəxsi layallıq önə çıxır. Və indi görünən odur ki, yaradılan yeni qurumlarda hər hansı bir proqrama, plana uyğun deyil də, konkret şəxsə görə yaradılır.
Yəni, sabah Mikail Cabbarov olmayacaqsa, o super nazirliyə də ehtiyac qalmayacaq, mənə elə gəlir ki. Yəni, burada problem bundan qaynaqlanır. Söhbət kadr qıtlığı deyil. Azərbaycanda kifayət qədər savadlı insanlar var, kifayət qədər savadlı kadrlar var. Hətta hakimiyyətə çox layal olan da savadlı insanlar var. Çünki bir nəsil dəyişim. 91-ci ildə müstəqilliyimizdən üzü bəri anada olan insanların artıq az qalı 30 yaşı olur. Bunlar xaricdə oxuyanları da var, Amerikada, Avropada təhsil, Türkiyədə təhsil alanları da var, kifayət qədər yaxşı kadr olmuşlar da var. Hətta nazirliklərdə və dövlət idarəsində orta səviyyəli məmuriyyətdə çalışanlar da var, kifayət qədər savadlı kadrlar çoxdur. Amma şəxsi layallıq məsələsi var, güvən məsələsi var. Bu şəxsi layallıq və güvən məsələsi ortalıqda olduğu üçün indi bir şəxsə görə struktur yaradılır. Əslində necə olmalıdır? Struktur yaradılmalıdır. Bir vizyon ortaya qoyulmalıdır. Və o strukturu idarə edə biləcək kadr axtarışına çıxılmalıdır. İndi bizdə ikisində baş verir. Və məntiqsizlik də burada bundan ibarətdir ki, super nazirliyin yaradılması və Mikail Cabbarovun ora rəhbər təyin olunmasını mən anlayıram. Yəni, məqsədini anlayıram. Məqsəd ondan ibarət ola bilər ki, büdcəyə daxil olmaların bütün xətləri eyni çatı altında birləşdirilsin. Neft amilini kənara qoysaq, büdcəyə 3 əsas axım var. Bir vergilərdə, bir gömrüklə, bir də dövlət əmlakının özəlləşdirilməsi ilə. İndi vergi ilə əmlakı nazirliyə verdilər, İqtisadiyyat Nazirliyini. Amma gömrük komitəsi kənarda qaldı. Artıq burada məntiqsizlik yaranır. Deməli, hələ də o sistem daxili mübarizə davam edir. Hələ də maraqların kəsişmələri var, toqquşmaları var. Və məntiqlə, əgər İqtisadiyyat Nazirliyi bütün büdcə daxil olmalarına, nəzarət funksiyasını həyata keçirilməsi düşünülürsə, gömrük də orada olmalıydı ki, eyni xətt üzrə nəzarət həyata keçirilsin və eyni xətt üzrə, eyni düşüncə tərzi üzrə də idarəetmənin forması həyata keçirilsin. İndi gömrük kənarda qaldı və məntiqsizlik həm də ondan ibarətdir ki, gömrüyün yığdığı vəsaitin böyük bir hissəsi əlavə dəyər vergisidir. Əlavə, adından da göründüyü kimi bu vergidir, vergi növüdür və əslində vergilər nazirliyində olmalıdır. Deməli, hələ də maraq qruplarının çarpışması, davası, çəkişməsi, bir-birinə güzəşdə getməməsi hələ də davam edir. Natib bəy, Ramiz Mehdiyevin vəzifəsindən azad olunmasından danışdıq. Yəni, bu realdır ki, onun qurduğu bir sistem var Bəli. Və özü tərəfindən idarə olunan bir sistem. Onun vəzifədən getməsindən sonra belə bir sual çıxır ortaya. Əsas onun yerinə gələcək kadrın kim olmasıdır, yoxsa o sistemin bundan sonra necə işləməsi? Çox gözəl sualdır. Əslində, mən bununla bağlı sosial şəbəkələrdə fikrimi bildirmişəm. Bir daha da təkrarlayayım, çünki sizin auditoriya yüzlərlə dəfə çoxdur. Əslində, mənim üçün şəxs önəmli deyil, onun yerinə gələcək şəxs önəmli deyil. Mənim üçün prezident aparatının gələcək funksiyası nədən ibarətdir? O daha önəmlidir. İki yol var açığı. Ya prezident aparatı dəftərxanaya çevrilir, hansı ki, faktiki olaraq da dəftərxana olmalıdır, prezidentin dəftərxanası rolunu oynamalıdır, görüşlərin keçirilməsi, sənədlərin hazırlanması, xarici səfərlərin təşkili, mətbuatla münasibətlər, cəmiyyətə mesajların verilməsi, belə bir dəftərxana rolunu oynamalıdır. Ya da idarəetmədə əsas funksiyaların birini yerinə yetirən, necə ki, bugünə qədər olub, orqanda, orqan kimi yerindəcə qalmalıdır. İndi prezidentin özündən və onun seçimindən asılı olacaq ki, əgər nazirlərin gücləndirilməsi, nazirliklərin gücləndirilməsi yolu tutulubsa, necə ki, hələ ki, ilkin olaraq görünür ki, İqtisadiyyat Nazirliyi gücləndirilərək bu yolla gedilmək istənilir, ən azı bu istək görünür. Əgər bu yol tutulubsa, o zaman prezident aparatı dəftərxanaya çevrilməlidir. Və bu da daha doğru olmalıdır. Çünki prezident aparatının nüfuzu və o prezident aparatından iqtisadiyyata təsirlər, nazirlərə təsirlər o qədər güclü idi ki, burada kimin günahkar, kimin səhv etdiyi, kimin səhv buraxdığı bilinmirdi. Bir-birlərinin üzərinə atırdılar çox zamanda. Və çox zamanda nazirliklər günahkar vəziyyətdə qalırdı. İndi əgər nazirlərə səlahiyyət verilirsə, səlahiyyət artırılırsa, məsuliyyət də artırılır. Və bu məsuliyyətin artırılması fonunda paralel qurumların qalması, nazirlər kabineti ilə nazirlərə paralel olaraq prezident administrasiyasında güclü olaraq qalması əslində çox ciddi əngəllər yaradacaq və çox ciddi problemlər yaradacaq. Amma əgər bu dəftərxanaya çevriləcəksə, ancaq bütün məsuliyyət də nazirlərin üzərində olacaq. Yəni, Mikail Cabbarov timsalında desək bu məsələni, onun səlahiyyətlərinin artırılması həm də məsuliyyətinin artırılmasıdır. Sabah iqtisadiyyatda bir şey baş versə, negativ proseslər olsa, hamı onu günahkar çıxardacaq, hamı da onun yapasından. Cavabdeh bir nəfər olacaq. Amma prezident aparatı hələ də güclü qalsa və orada iqtisadiyyat şöbəsi də var, aqrar şöbə var, digər şöbələr var, hansılar ki, nazirlərdən daha güclü vəziyyətdədirlər bugün. Və əgər onlar da qalsa,
Burada kimin məsuliyyət daşıyacağı artıq sual doğuracaq və hamı bir-birinin üzərinə atacaq məsuliyyəti. Və Ramiz Mehdiyevin çıxarılmasının daha bir önəmli cəhəti var, mənim üçün şəxsən. Önəmli cəhətlərdən biri oldu ki, uzun zamandır, ən azı bir son 10-15 ildə Azərbaycanda neqativ nəsə baş verəndə və yaxud da siyasi həbslər olsun, təqiblər olsun, mətbuatla bağlı problemlər olsun, QT sektoru ilə bağlı problemlər olsun, xarici çevrələrə tez-tez Azərbaycan daxilindən belə bir mesaj ötürülürdü, söhbət hökumət nümayəndələrindən gedir ki, biz islahat eləmək istəyirik, bir nəsə dəyişmək istəyirik, bir nəsə addımlar atmaq istəyirik, amma imkan vermirlər. Və imkan vermirlərin ünvanını çox zaman at çəkməsələr də Prezident Administrasiyasını göstərirlər, onun rəhbərini göstərirlər. Və bu da bir müddət işləyirdi sizə deyim. Hətta mənim çox saylı, yəni onlarla səfərlərim olur il ərzində, konferanslarda çıxış eləyirəm, xarici dövlət və hökumət xadimləri ilə görüşlərim olur. Onlara da bir çoxlarında bu fikir artıq formalaşmışdı ki, bəli, müəyyən addımların atılmasına müəyyən çevrələr mane olur, o cümlədən, Rusiyaya bağlı olan və yaxud da Rusiya ilə əlaqəsi olan Prezident Administrasiyasının rəhbəri islahatların aparılmasına, dəyişikliyin aparılmasına mane olur və ölkədə siyasi gərginliyin artmasına, müxalifətə, sivil topluma, mediyaya münasibətin formalaşmasında əsas rol oynayır. İndi artıq bu argument suya düşdü, axdı getdi. İndi bu argument qalmadı. Bundan sonra ölkədə nəsə baş verəcəksə neqativ anlamda, siyasi həbslər olsun, təqiblər olsun, media ilə bağlı problemlər olsun, bunda artıq heç kimin üzərinə yıxa biləcək bir fiqur qalmadı. Artıq həm prezidentin, həm də bütünlükdə Azərbaycan hakimiyyətinin bu məsələlərdə məsuliyyəti 1-5 artır. Bu çox yeni və maraqlı bir situasiya yaradır. Ona görə də mən düşünürəm ki, bayaq da sözümün əvvəlində ona görə dedim, Azərbaycan son 15 ildə ilk dəfədir ki, çox maraqlı bir dönəmə qədəm qoyur və bu maraqlı dönəmdə maraqlı proseslərin nədə gələcəkdə də şahidi olacaq. Natiq bəy, 19 oktyabr mitingi baş tutdu və ondan sonra da, ondan əvvəl də Real Partiyasının və digər müxalifət partiyalarının ünvanına qınaqlar oldu, belə deyək ki, niyə qoşulmursunuz, niyə dəstək vermirsiniz? Ümumiyyətlə, bu məsələyə sizin bir münasibətiniz? Gəlin bir fəlsəfi məsələdən başlayayım cavabdan, çünki bu sualı artıq bəlkə də nəticə illərdir eşidirik hər aksiyadan əvvəl və sonra. Əgər bu 25 ildə Azərbaycanda müxalifətçilik funksiyası doğru düzgün yerinə yetirilsəydi və bu da nəticələrə səbəb olsaydı, ölkədə ciddi dəyişikliklərə və yaxud da nəticələrə səbəb olsaydı, real heç yaranmazdı. Yəni, real yaranıbsa, deməli, realda fəaliyyət göstərən insanlar, ora toplaşan insanların digər siyasi partiyaların üslubu, xətti, düşüncəsi, proqramı ilə razılaşmadığı məqamlar olub deyə real yaranıb. Niyə hamı çalışır, hamı deməzdim bu insafsızlıq olar, cəmiyyətin bir qismi çalışır ki, hamı eyni rəngdə olsun, hamı eyni partiyada olsun, hamı eyni cür düşünsün, hamı eyni cür yaxınlaşsın məsələlərə. Bu, Azərbaycan üçün çox böyük bərbad problemdir, ciddi problemdir və Azərbaycanın gələcəyi üçün yaxşı heç nə vəd etmir. Əgər bizim fəaliyyətimiz siyasi fəaliyyətlə məşğul olmaq istəyirdiksə, gedib başqa partiyanın funksiyoneri olardıq, üzvü olardıq, orada çalışardıq, orada əmək sərf eləyərdik. Deməli, bizim o həmin siyasi partiyalarla düşüncə fərqimiz, yanaşma fərqimiz və dünya baxışı fərqimiz var deyə real yaratmışıq. Niyə hamı əksəriyyət çalışır ki, hamı eyni mərkəzdə olsun? Və tez-tez də bizi günahlandırırlar ki, birlik real birliyə getmir, real birliyin əleyhinədir, tam tərsinə. Real bugünə qədər yaranmış 11 birlik modelinin heç birində olmayıb. Müxalifətin bugünə qədər 93-cü ildən bəri 11 birlik modeli olub. Heç real, biz hələ məktəb uşaqları və yaxud da universitet tələbələri idi. Realın adı da yox idi heç. Niyə o birlik bir uğura gətirmədi? Deməli, problem o realda deyil. O birlik modellərinin işləmə funksiyasında, işləmə qaydalarındadır. Və yaxud da realın hər hansı bir aksiyada iştirak edib etməməsi ilə bağlı dəfələrlə bu suala da cavab vermişik. Real ancaq təşkilatçısı olduğu, danışıqlar apardığı, hər hansı bir formada məsləhətləşmələr aparıldığı aksiyalarda iştirak edib. Bir özümüz də təşkil eləmişik, elə son misalları götürsək, keçən ilin 28 mayında özümüz də təşkil elədiyi aksiya şəhərin mərkəzində və onun məsuliyyətini daşıdıq və bizim dörd üzvümüz
həbs olundu, düzdür, izibati qaydada da olsa həbsə məhkum oldu. Ondan sonra 19 yanvar mitingində də, Milli Şuranın mitingində də, bəli, siyasi mədəniyyətə uyğun olaraq bir yazışmalar oldu, məsləhətləşmələr oldu, çıxışların ardıcıllığı, ümumiyyətlə, mövzuların seçilməsi və İlqar Məmmədov da çıxış elədi və çağırış da elədir, yal çağırış da elədi və həmin gün meydana gələn yeni simaların bir qismi də, mən heç vaxt boğazdan yuxarı danışmamışam və onu da xoşlamıram. Mən demirəm ki, tamamısı yox, tamamı reala görə idi. Amma bir qismi, ən azından, bir kəsim, ora yeni gələn insanlar məhz realın çağırışına səs verdilər. Və bu da normaldır. İndi 19 oktyabrda Milli Şura və Xalq Cəbhəsi Partiyası öz konstitusion hüququndan istifadə etmək bağlı qərar verdilər. Bu, onların hüququdur, haqqıdır. Azərbaycan hakimiyyətində borcudur ki, insanların sərbəst toplaşma azadlığını təmin etsin. Amma bu, onların verdiyi qərardır. Yəni, bizlə heç bir məsləhətləşmələr olmayıb və adını ümumxalq mitingi qoymaqları da doğru deyil, açığın mən sizə deyim. Mən bir bu cümləni, bu fikirləri deyəcəm, tənqidlərə məruz qalsam da deyəcəm, çünki mən indiki hakimiyyətin senzurasından qorxmamışamsa, sözlərimi axıra qədər demişəmsə hər ortamda, Facebook senzurasından da qorxmuram. Facebook senzurasından da kənar fikirlər eşitmə deməyə həmişə mənim cürətim çatacaq bundan sonra düşünürəm ki. Ümumxalq mitingi elan edilir adı və o mitingdə Əli bəyə qarşı çox böyük haqsızlıq olur, çox böyük vicdansızlıq olur, böyük təziklər olur, ona qarşı zorakılıq işlənir və insanın doğrudan da Azərbaycana yaraşmayan, müxalifət partiyasının lideri kimi bir insana yaraşmayan hərəkətlərə məruz qalır. Amma normalda necə olmalıydı? Bu xəbər olan kimi, görüntülər yayılan kimi, əgər bu ümumxalq bir hərəkatıdırsa, heç olmasa 5.000, 3.000, 10.000 nəfər getməli idi Əli bəyin evinin qabağına, ona dəstəyini ifadə etməli idi. Siz orada 5 nəfər, 10 nəfər gördünüzmü? Nə siz, nə biz görmədik. Deməli, bu ümumxalq prosesi deyil. Təəssüf ki, deyil. Mən demirəm ki, buna sevinmək lazımdır, amma bu hələ ümumxalq prosesi deyil. Ona görə də adını ümumxalq qoymaqla ümumxalq olmur. Ümumxalq olmaq üçün siyasi partiyalarla müzakirələr olur, müəyyən debatlar olur, müxtəlif fikirlərin eşidilməsi və həyata keçirilməsi üçün proqramların, yanaşmaların qəbulu olur. Bunlar yoxdursa, nəyə görə biz hər dəfə qınanmalıyıq ki, filan aksiyaya niyə getməmişiz? Onda biz də çıxaq deyək ki, 28 mayda şəhərin mərkəzində yürüş elədik bir saat. Niyə Xalq Cəbhəsi yox idi orada, niyə Müsavat yox idi, məsəl üçün digər partiyalar yox idi? Biz demişikmi bunu? Heç vaxt demərik, deyə də bilmərik. Çünki bu məntiqsizlikdir. Yəni, siyasi etikadan kənar bir addımdır. Ona görə də nə İlqar Məmmədovu, nə Real Partiyasını filan aksiyada niyə yox idiniz deməklə suçlamaq ən azı siyasi mədəniyyətə uyğun deyil. Natiq bəy, bir iqtisadçı kimi sizə bu sualı verməyə bilmərəm. Azərbaycanın xarici dövlət borcu müxtəlif rəqəmlərlə göstərilir. Son rəqəmlər qeyri-dəqiq rəqəmlərə görə 32 milyarda hətta çatıb, amma 50 milyard söhbəti də var ortalıqda. Ümumiyyətlə, bu borcun ged-gedə artmasının qarşısını almağın yolları sizcə nədir? Əslində, Azərbaycanda dövlət borcunun hesablanması, rəsmi hesablanma qaydaları problemlidir. Azərbaycan hökuməti ancaq aldığı və alıb xərclədiyi vəsaiti borc kimi qeydiyyata alır. Hətta müqavilə bağlanıbsa, məsələn 20-ci il üçün müqavilə bağlanıb ki, TAP layihəsinin bitirilməsi üçün həm Avropa Yenidən Qurma və İnkişaf Bankından, həm də Avrasiya Bankından təqribən 800 milyon dollara yaxın əlavə vəsait alınacaq. Artıq müqaviləsi bağlanılıb, amma bunu Azərbaycan hökuməti borc kimi görmür. Bu indikatorların, hesablanma qaydalarının dəyişməsinə və problemlərin yaşanmasına səbəb olur. Əslində, dövlət borcu anlayışı dövlət zəmanəti ilə götürülmüş istənilən borca aiddir. Hətta Beynəlxalq Bankla bağlı o böyük qalmaqal və skandal olanda biz bunu gördük. Beynəlxalq Bank dövlət bankı olduğu üçün götürdüyü kreditlərdə dövlət zəmanəti idi. Azərbaycan hökuməti məcbur qaldı, Azərbaycan dövləti məcbur qaldı ki, bütün o xərcləri, bütün o borcu öz üzərinə götürsün və 3,1 milyard dollara yaxın borcu öz üzərinə götürdü. İndi Azərbaycan şirkətləri, istəyir Sokar olsun, dövlət şirkətlərindən söhbət gedir, Azər Enerji olsun, Xəzər Gəmiçiliyi olsun, Azal olsun, Azər Su olsun, müxtəlif yəni belə dövlət şirkətləri var ki, milyardlarla dollar xaricdən borc alıblar və o borcun, o kreditin dövlət zəmanəti olmasa verilməsi şansı yoxdur. Yəni, o şirkətlər publik hüquqi şəxslər deyil, səhmdarlar deyil ki, məsələn, New York birjasında səhmləri satılsın ki, o səhmləri girov qoyub borc götürsünlər. Bu yoxdur deyə dövlət zəmanət verir.
Və bugün Sokarın başına bir iş gəlsə, Azərenerji bankrot olsa, Azərsunun başına bir iş gəlsə, o götürdükləri vəsaiti geri qaytarmağa məcbur olan dövlətdir. İstəyir, bir daha təkrarlayıram, amma bu dövlətdir, hökumət deyil. Sabah bu hökumət dəyişdin, başqa hökumət gəlsin, o borc yerindəcə qalır, o borcu mütləq qaytarmaq lazım olur. Hətta yeni bu, Azərbaycan hökumətinin çox səhv hesablama qaydaları ilə belə hesablasaq, məsələn, 2013-cü ildə Azərbaycanın xarici borcu ümumdaxili məhsulun cəmi 8% idi. Bugün hətta indiki rəqəmlərlə, yəni hökumətin təsdiq elədiyi rəsmi rəqəmlərlə 22%-dir. Yəni, çox ciddi artım var son illərdə. Mən dediyim kimi hesablansa, yəni dünyada qəbul olmuş qaydalara uyğun hesablansa, Azərbaycanın borcu ümumdaxili məhsulun 60%-nə çatacaq. Çünki həm Sokarın, həm Azərenerjinin, həm başqa şirkətlərin çox ciddi borc yükü var. Bu təhlükəlidirmi? Hələ ki, təhlükəli hədd deyil. Dünyada belə bir qızıl qayda var ki, dövlət borcu ümumdaxili məhsulun 80%-ni keçdisə, artıq həyəcan təbilini çalmaq lazımdır. Bizdə o həddə yaxınlaşır. Və bunun da əsas səbəbi təbii ki, Cənub Qaz Dəhlizi layihəsi oldu. Şahdəniz 2, TANAP və TAP layihələrinə Azərbaycan ən böyük sponsor oldu. 26 milyard dollara yaxın biz pul xərclədik. Bunun da çox az bir hissəsi Azərbaycanın dövlət büdcəsindən və yaxud da neft fondundan xərcləndi. Böyük bir hissəsi borcdur, kreditdir. Və bu kreditləri biz ən yaxşı halda 5 illik, daha doğrusu 10 illik, ən pis halda isə 5 illik götürmüşük. 10 illik kreditlərin qaytarılması 20-ci ildən başlanacaq, 5 illik kreditləri isə artıq qaytarmağa başlayırıq. Yəni, ciddi bir problemdir, borc yükü artır və borc yükünün artması Azərbaycan əhalisinin özünün cibində də hiss olunur. Məsələn, Azərbaycanda ilk dəfə idi ki, keçən il 2018-ci ildə dövlət büdcəsinin 12%-i xarici borca yönəldi, xarici borcun qaytarılmasına yönəldi. Halbuki bu pul sosial sahələrə, əmək haqqına, nə bilim, tibbə, təhsilə yönələ bilərdi. Bax, bu təhlükə qalır və bu təhlükə getdikcə məncə artacaq və ən böyük problem budur ki, Azərbaycanın götürdüyü kreditlər, Cənub Qaz Dəhlizi çərçivəsində götürdüyü kreditlər, biz 20-ci ildə, gələn ildən qaz satmağa başlayacaq Avropaya və o gələn gəlirin böyük bir hissəsi o kreditlərin faizlərinin qaytarılmasına yönələcək. Bax, ən böyük problemlərdən biri də budur. Yəni, Azərbaycan çox kəskin, böyük həcmdə pul qazanmayacaq qazdan ki, həmən o kreditləri bağlaya bilsin. Və biz artıq Azərbaycanın indiki hökuməti, nəinki indiki nəslin, gələcək nəslində boynuna böyük borc yükü yükləyib və gələcək nəsillərdə bu yükü daşımalı olacaq. Tatiq bəy, təşəkkür edirəm, vaxt ayırdınız bizə. Mən təşəkkür edirəm dəvətinizə görə. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Real Partiyası İcra Katibi Natiq Cəfərli idi. Sağ olun, salamat qalın.